Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. NATO ve İran rəsmiləri Hamasla İsrail arasında baş veren silahlı toqquşmaya münasibət bildiriblər. Report haber verir ki, bu barədə İsrail kütləvi informasiya vasitələri məlumat yayıb. Alias baş katibinin muavini Mirza Zuhane deyib. Bugün mən İsrailli dostlarımızla birlikdə insan itkisinə görə məyusam. Dəhşətli hücumlar qarşısında İsraillə tam həmrəyəm. O bir neçə həftə əvvəl İsraildə olduğunu və NATO ilə bu ölkə arasında əməkdaşlığın yeni səviyyəsini müzakirə etdiklərini söyləyib. İranın ali rəhbəri Ayətullah Seyid Əli Xümeyninin hərbi məsələlər üzrə müşaviri Yahya Rəhim Səfəvi isə vurğulayıb ki, Tehran Həması dəstəkləyir və bu əməliyyata görə ona təşəkkür edir. Biz Qudsun azadlığı uğrunda Fələstinli mübarizlərə çiyin-çiyinə dayanacağıq.